Məşhur türkəli musiqiçi Asım Ekren vəfat edib. Bir vaxtlar Milli Kürəkən adlandırılan Ekren daha sonra Zeynep Özal'dan ayrılmıştı. O 2011-ci ildə xərçəng xəstəliyi olduğunu öyrənib. Uzun müddətdir müalicə üçün İstanbul'da yaşayırdı. Müğənnilər Nazənin Salayeva və Şəbnəm Tovuzlu evdəkilərə salam verilişində dostluqlarından bəhs ediblər. Bir az seyrik azı istinadan xəbər verir ki, Nazənin xanım Şəbnəmin insanları dinləməyi bacardığını söyləyib, başına nə oyunlar gəlməyib ki. Yazıq qız, amma çox güclü xanımdır. Ona demişəm ki, başını aşağı sal, sən oxu. Çünki insanlar səni sevir, səsində gözəldir. Ən əsası Şəbnəmin kompleksi yoxdur. Bu zaman aparıcı söhbəti dəyişərək Şəbnəmə bir vaxt arıqlayıb, sonra yenidən kökəlməsi ilə bağlı sual verib. Müğənni isə layihə üçün arıqladığını deyib, sonra yenidən kilo aldım. Əslində evdəkilər deyirlər ki, sənə arıqlıq yaraşmır. Həyat yoldaşım da məni belə bəyənir. Hətta bundan da kök sevir.